Salam şagirdlər, hər birinizi salamlayıram. Hal-hazırda da sizə 9-cu siniflər üçün qan dövranını izah edəcəm. Bildiyiniz kimi bu da 8-ci sinif mövzusudur. Qan damar sisteminə aiddir. Aha, gəlin qan dövranlarına baxaq. Qan bədənimizdə iki qan dövranı ilə hərəkət edir. Demək, bizim bədənimizdə iki qan dövranı var. Böyük qan dövranı və kiçik qan dövranı. Bunu da vurğulayaq ki, heyvanlar aləmində ilk dəfə iki qan dövranı suda quruda yaşayanlarda, yəni qurbağalarda meydana gəlmişdi. Ürək kameraları ilə bağlıdır. Bizdə də insan orqanizmində də ürəyimiz bilirik ki, 4 kameralıdır və bizdə də iki qan dövranı var. Ümumiyyətlə bunu vurğulayaq ki, hər iki qan dövranı mədəcikdən başlayır və qulaqçıqlarda bitir. Demək, bir də deyirik, qan dövranları fərq etməz böyükmü, kiçikmi, mədəcikdən başlayır, qulaqçıqda bitir. Burada fərqli olan hissə sadəcə sağmı, solmu hissədən başlamağıdır. Böyük qan dövranı da qanın dövr etməsi və geriyə ürəyə qayıtması 19-20 saniyə, kiçik qan dövranında isə ağciyərə gedib qayıtması 4-5 saniyə davam edir. Gəlin indi birinci böyük qan dövranı haqqında danışaq şagirdlər. Böyük qan dövranı nədir? Biz bilirik ki, ürəyimizin sol hissəsində, baxın burada qeyd olunduğu kimi, ürəyimizin sol hissəsində arterial qan var. Sağı isə venoz qandır. Mən bunu vurğulayım burada. Bu hissəmiz venoz qandır. Aha. Deməli, ürəyin solu arterial qandır, biz dedik. Və arterial qan, bir dəqiqə, mən bunun rəngini dəyişim. Deməli, böyük qan dövranı bizim orqanlarımıza təmiz qan aparan bir dövrandır. Yəni, bizim orqanlarımız iş görərək, onlarda yəni zərərli maddələr toplanır, karbon qazı toplanır və bunu qana verib, əvəzində qandan ehtiyat qida maddələri və oksigen almalıdırlar. Ona görə də şagirdlər, böyük qan dövranı bizim orqanlarımıza təmiz qan aparan bir dövrandır. Demək, ürəkdən qulaqçıqlar yığılır, əlbəttə ki, sol qulaqçıq yığılır və taylı qapaq açılır, qanı vurur sol mədəciyə. Demək, başladığı hissəyə baxırıq. Demək, böyük qan dövranı başlayır sol mədəcikdən. Sol mədəcik yığılaraq, aypara qapaq açılır və qanı vurur hara? Aortamıza. Və bundan sonra aorta kiçik arteriyalara şaxələnərək orqanların içinə daxil olur. Baxın, burada da qanın hərəkəti görsənir. Orqanların içinə daxil olaraq burada kapilyar şəbəkə yaradır. Biz də bilirik ki, qanın tərkibi əlbəttə ki, kapilyarların tərkibində dəyişilir və ona görə də bundan sonra uşaqlar orqanların içərisində arterial qan venoz qana çevrilərək hara toplanır? Vena damarlarına toplanır. Biz də bilirik ki, ürəyə gələn damarlar nə adlanır? Vena damarları. Biz buradan bir ox qoysaq, indi mən bu rəngdən qeyd eləyim ki, sizə daha aydın olsun. Baxın, bu qan burada hərəkət etdik gəldikdən sonra arterial qan biz dedik, venoz qana çevrilir. Bu zaman həmin qan gəlir tökülür hara? Ürəyin sağ qulaqçığına tökülür, sağ qulaqçığına. Demək ki, sol mədəcikdən başladı, bitdi, sağ qulaqçıqda. Baxın, bunu vurğuluyuruq. Sağ qulaqçıqda biz bilirik ki, ürəyin sağ hissəsi venoz qandır. Deməli, o çirklənib mütləq hara gəlib tökülməli idi. Sağ qulaqçığa tökülməli idi. Nəyi vurğulamaq istəyirəm? Ürəkdən. Demək, çıxır bir damar, aorta damarı və baxın, həm aşağıdan ürəyə qan gəlir, eyni zamanda yuxarıdan ürəyə qan gəlir. Demək, şagirdlər, bu nədir? Aşağı boş vena və yuxarı boş vena. Bunu vurğulayım ki, yuxarı boş vena baş, boyun və yuxarı ətrafdan çirkli qan gətirir. Aşağı boş venəsi yerdə qalan digər hissələrdən çirkli qan gətirir ürəyin sağ hissəsinə. Ümid edirəm ki, burada tam şəkildə sizə aydın oldu böyük qan dövranı məhz hardan başladığı. Gəlin indi bunu biz ardıcıllıq olaraq da baxaq şəkildə. Baxırıq. Sol mədəcik. Sol mədəcikdən başladı. Bilirik ki, sol mədəcik ürəyin sol olduğuna görə mütləq necə qan var orada? Arterial qan var və aorta damarı. Burada gəlin biz damarların sayına da baxaq. Ürəkdən çıxan damar, böyük qan dövranda ürəkdən çıxan damar sayısı 1-dir. Çünki bizim bircə dənə aorta damarımız var. İçində də əlbəttə ki, arterial qandır. Keçdik
O arta damarı, daha küçük arteriyel damarlarına şampanyalar yine de arteriyel gandı terkibinde. Diyelim ki girdi organların içerisine. Organların içerisinde ne oldu? Kapiler damarlarına şahelendi. Ve biz bilirik ki axı kanın terkibinin değişmesi yine de vurgularım kapilerlerde baş verir. Ona göre de gelen arteriyel kan organlarda mübadele prosesi gittiğinden sonra çevrilir olur nece kana? Venoz kana çevrilir. Ve neticede hemen o venoz kan aşağıdaki organlardan yukarı boş venaya, özür istedim, aşağıdaki organlardan aşağı boş venaya, yukarıdan yani baştan, boyundan, kollardan ise yukarı boş venaya toplanarak her ikisi gelir hara tökülür, her ikisi tökülmüş olur sağ kulakçığa. Sağ kulakçıkta da bir iki nece kandı? Venoz kandı. Çünkü üreyen sağ hissesi hemşe venozdu. Demek bir arteriye damarı çıktı. Geldi nece damar, nece vena damarı? İki. Yine bunların ikisini birlikte eleyelim. Heresinin bir adet yukarı boş vena ve aşağı boş vena iki. Demek büyük kan dövründe üreyden çıkan damar sayı bir. Üreye gelen damar sayı ise ikidir. Cemi 3 damar aittir büyük kan dövranına. Gelinde küçük kan dövranına bakalım. Şagirdler küçük kan dövranı nece baş verir? Küçük kan dövranında bakın bu hisse hele ki hansı hissedir? Şagirdler yukarı ve aşağı boş venadır. Görürsünüz mü? Nece kan getirir? Venoz kan. Üreyin hansı hissesine? Sağ hissesine. Gelinde bir tane bunu vurguluyum ki bunu göğünün eleyim en yakışısı. Size tam şekilde aydın olsun. Aha. Demek biz dedik ki üreyin sağ hissesi venozdu. Bizim küçük kan dövranımız kanı temizleyip üreye getirir. Aha bizim üreyimizin sol hissesi arteriyel kandı. Biz bu harda temizlenip gelir. Bunu bilmek lazımdı. Bu elbette ki akciğerler de temizlenip teneffüs organı bizim küçük kan dövranının temelinde dayanan bir organdı. Akciğer çok vacipti burada. Çünkü akciğerin içerisinde yerleşen alveollarımız burada çok büyük rol oynuyor. Bunu da vurgulayalım. Göreyim ne baş veriyor? Yukarı ve aşağı boş venadan. Dedi ki geldi töküldü sağ kulakçığa. Bu da hele ki büyük kan dövranı hissesi. Ondan sonra taylı kapaklar yığılarak kanı hara vurur şagirdler. Sağ mədəciyə. Biz de vurguladık axı kan dövranları mədəcikdə başlayır kulakçıqda bitir. Aha, bu anından etibarən artık başlayır küçük kan dövranı. Yani sağ mədəcikdən kan yığılarak hara ötürüləcək şagirdler ötürüləcək. Ağciğer arteriyasına bakın burada artık ötürüldü getdi ağciğerlerin içerisine. Onu da deyim ki çıxanda birinci damar çıxır. Sonra iki damara şaxələnərək ayrılır ağciğerlerin içerisine gelir. Ağciğerlerin içerisinde bak gördüğünüz bu alveollar var. Bunların da divarı tək qatlıdır ve bunlar da qan damarlarıyla əhatə olunubdur. Ve biz tənəffüs edəndə şagirdler, biz tənəffüs edəndə elbette ki oksigenle zengin bir hava alırıq. Doğrudur, karbon gazı da alırıq onunla beraber. Ama bizim kapilarlarımıza tutduğumuz havanın terkibinden yalnız oksigen daxil olur. Ve alveollardan oksigen daxil olduqdan sonra alveollara oksigen daxil olduqdan sonra həmin alveollara əhatə edən kapilyarlara da şagirdler baxın bu kapilyarlara daxil olur oksigen ve qanı nə etmiş olurlar? Təmizləmiş olurlar. Oksigen daxil olur. Gələn bu belə deyək, bunların canında alveollar vardır. Belə desək daha aydın olacaq sizə. Alveollar biz nəfəs alanda içərisindəki oksigeni ötürür bu qan damarlarına və nəticədə həmin qan nəyə çevrilmiş olur? Arterial qana çevrilir və gəlir tökülür. Hara? Şagirdlər. Hara töküləcək? Ürəyin əlbəttə ki sol hissəsinə. Çünki təmizlənmiş qan ürəyimizin hansı hissəsindədir? Təmiz qan sol hissəsində. Ona göre de gelip töküləcək sol kulakçığa. Demek harda başladı? Başladı sağ mədəcikdən. Venoz kan ötürüldü. Bir damardan çıktı. Ağciğer arteriyasıyla bir damar çıktıktan sonra iki şaxaya ayrıldı. Sağ ağciğere ve sol ağciğere giderek. Ondan sonra onların içerisinde kapilyarlara şaxalanarak alveolların içerisindeki oksigen keçdi həmin kanın tərkibinə. Kanın tərkibindeki karbon gazı, o ki venoz kanın tərkibində karbon gazı vardır axı. O karbon gazı isə verildi alveollarımıza ve biz tənəffüs sistemiyle həmin karbon gazını xaric etdik. Demek, həmin mübadilə nəticəsində gələn bu çirkli qan çevrildi oldu venoz qan və gəlib hara töküldü uşaqlar? Sol qulaqçığa. Demek başladı sağ mədəcikdə, bitti sol qulaqçıqda. Hər ağciyərdən iki dənə vena damarı gəldi.
Hər ağciyərdən 2 dənə vena damarı, deməli cəmi 4 damar gəldi sol qulaqçığa. Bunu da vurğulayaq. Ümid edirəm ki, bu da tam aydın oldu. Gəlin indi bunun sırasıyla baxaq. Ürək sırası necə baş verir şagirdlər? Qeyd etdik. Ürəyin sağında bilirik ki, biz venoz qan var. Sağ mədəcikdən başladı, çıxdı. Bir ədəd damar, ağciyər arteriyası. Amma necə qanlaşır şagirdlər? Venoz qan. Çünki ürəyin sağında axı venoz qan var. Baxmayaraq ki, adı ağciyər arteriyasıdır. Mən bu haqda artıq digər slaytlarımızda danışmışdım. Yenə də vurguluyorum. Bizim istisna damarlarımız var. Adı arteriya, amma içində venoz qanlaşır. Çünki biz demişdik ki, adətən arteriya damarları içində arterial qanlaşır adətən. Amma istisna halımız var. Ağciyər arteriyası venoz. Ağciyər venası isə arterial qanlaşır. Çünki ürəkdən çıxan damarlara biz arteriya adlandırdıq. Fərq etməzdi içində daşıdığı qan necədir. İndi bu da ürəyin deyək, sağ mədəciyindən başladı. Bir ədəd ağciyər arteriyası çıxdı. Çıxandan sonra iki şaxaya ayrıldı. Ağciyərə daxil oldu. Ağciyərlərin alveollarında tənəffüs nəticəsində gələn venoz qan gördüyümüz kimi arterial qana keçid elədi. Burada keçid tam şəkildə görsənir. Və ondan sonra ağciyər venasına toplanaraq gəlib töküldü hala sol qulaqcığa. Yəni bu proses 4-5 saniyə davam etdi. 4-5 saniyə davam etdi. Böyük qan dövranı biz bayaq qeyd etmişdik. 19-20 saniyə davam edirdi. Bəs görək neçə ağciyər venası? Çıxmışdı bir ağciyər arteriyası. Gəldi. 4 tane ağciyər venası hara daxil oldu? Sol qulaqcığa. Və yəni ikisi sağ ağciyərdən, ikisi isə sol ağciyərdən. Və bundan sonraki proses nə olacaq şagirdlər? Yenə də böyük qan dövranı işə başlayacaq. Əslində bunu deyim ki, birinci böyük qan dövranı baş verir, sonra kiçik qan dövranı yox. Bu doğru hal deyil. Bunlar ikisi də paralel şəkildə baş verir. Çünki biz ürək siklini keçəndə sizə qeyd etmişdim ki, uşaqlar, qulaqcıqlar eyni anda yığılır, mədəciklər eyni anda. Yəni böyük qan dövranı baş verən müddətdə eyni zamanda həm də kiçik qan dövranı baş verir. Bunlar ayrı-ayrı vaxtlarda baş vermirlər. Bunu mütləq qeyd edim ki, yadınızda qalsın. Aha, gəlin indi ürəyə birləşən ümumi damarlara baxaq. Demək ki, ürəkdən çıxan damarlar demiş olsam, biz bayaq vurğuladıq. Böyük qan dövranı bir dənə çıxanları qeyd edirik. Bir dənə aorta. Üstəgə bir dənə də ağciyər arteriyası, doğrudur mu? Ağciyər arteriyasını başlıqları ilə yazacağım, tez başa gəlsin. Demək, ürəkdə neçə çıxan damar var desək, biz deyəcəyik 2. Bir dənə aorta, bir dənə, yəni böyük qan dövranından bir dənə aorta, kiçik qan dövranından isə birinci dənə ağciyər arteriyası. Bəs ürəyə gələn damarlar, yəni vena damarlarının sayı neçədir? Buna baxaq. Biz belə qeyd edək, ən yaxşısı böyük qan dövranına bu aiddir. Kiçik qan dövranına da bura aiddir. Böyük qan dövranına gələn damarlar deyirəmsə, 2 dənə damar gəldi, 2 vena damarı, aşağı boş vena və yuxarı boş vena, üstə gəl, kiçik qan dövranından isə 4 dənə damar gəldi. Yəni, hansı damarlar? Ağciyərlərin hərəsinin 2 ədəd ağciyər venası gəldi. Demək, cəmi, gəl baxaq, kiçik qan dövranında 5 damar aid oldu. Böyük qan dövranına isə 3 damar aid oldu. Və ya desək, ürəyə gələn damar sayı nə qədərdir? 6. Ürəkdən çıxan damar sayı nə qədərdir? 2. Aha, dərsimiz bu qədər şagirdlər. Ümid edirəm ki, qan dövranlarda sizə tam şəkildə aydın oldu. Növbəti videolarımızda görüşənə.